Fəriz bəy, artıq kütləvi informasiya vasitələrində də yayıldığı kimi 9 may tarixində Azərbaycan torpaqlarında erməni hərbçilərlə birgə Rus əsgərlərinin para keçiriləcəyi gözlənilir və bununla bağlı Azərbaycan tərəfi nə etməlidir və nəzərə alsaq ki, Azərbaycan hakimiyyəti nümayəndələri bu parada ciddi etirazını da bildirməyiblər. Əlbəttə, bu çox ciddi məsələdir və hesab edirəm ki, orada baş verən istənilən Azərbaycanın müstəqilliyinə kökə salıbəcək hadisə dərhal cavablandırılmalıdır. Qarşı salınmalıdır, əgər bu qarşı salınmaq mümkün deyilsə, ciddi şəkildə etirazları bildirməlidir. Bütün səviyyələrdə, parlament səviyyəsində, ümumiyyətlə dövlət səviyyəsində, ictimaiyyətin özünün qınaqları olmalıdır. Rusiya hərbçiləri sülhməramlı donundan istifadə edib burada ağıllardan gələn eləməli deyirlər. Biz bunu imkan verməliyik. Yəni, son vaxtlar verdikləri bəyanatlarda da görsənir ki, iştahlarından başqa şeylər də keçir. Biz bunu açıq şəkildə etiraf etməliyik. MDB ölkələri, Qafqaz, Üzrə Qafqaz İnstitutunun şöbə müdürü Yevseyev bir bəyanat vermişdir bu yaxınlarda. Tamamilə təhdid, tamamilə Azərbaycan əleyhinə olan ki, burada Rusiya sülhməramları həmişə qalacaqdılar, Rusiya bayrağı həmişə olacaqdır. Bildirdi ki, burada ermənilərin olması bizim maraqlarımıza aiddir. Azərbaycana qarşı belə çox saymaz münasibət bildiribdir. Hesab edirəm ki, bu cür adamların münasibətləri də təbii ki, həm də Azərbaycanda bir siyasi zondaj yoxlamadır ki, Azərbaycan istinari ayına edilədir. Ona görə belə məsələlərə dərhal təpki vermək lazımdır. Mən hesab edirəm ki, bu məsələlərdə ölkə prezidentinin özünün verdiyi reaksiya, digər məmurların, nazirlərin və yaxud da parlament üzvlərinin verdiyi reaksiyanın daha kəskindir. Hərçənd protokol qaydasına görə bu reaksiyanı digərlər daha kəskin şəkildə verə bilərlər. Baxın, burada parad adi bir şəkildə görünə bilər, amma bir ölkənin daxilində, müstəqil bir dövlətin daxilində başqa bir hərbi qüvvə gəlib hərbi parad keçirirsə, bunun adı yoxdur. Üstəlik də ayın 10-da bağlanmış protokola görə Rusiya sülhməramlıları Azərbaycana daxil olanda paralel olaraq erməni hərbi qüvvələri, silahları çıxarılmalıydı oradan. Yəni, bəndə olan məlumata görə onlar da bu paradda iştirak eləmək məsələsi müzakirə edirlər. Hər halda orada mövcuddurlar və bu yaxınlarda onların polisinin dırnaqarası, separatçı rejimin polisinin rəhbəri də bəzi yerlərdə postlarda oldu. Postları möhkəmləndirmədən danışdı və s. Azərbaycan suveren dövlətdir. Bunun arasında nə para keçə bilirlər? Onlar 9 may ilə bağlı olsa, para keçirməsə, bunu Moskvada keçə bilər. Özü bilər onların öz işləri və yaxud da gümrüdəki bazasında keçə bilər. Ölkə prezidenti dedi ki, burada xarici əsgərlərin olması bazı anlamına gəlmir. Onlar buradadırlar və mən bunu bir dəfə sizinlə söhbət etmişdim. Təbii ki, bizim iradəmizdən asılı olmayaraq, o vaxt stativ şərtlərə görə məcbur xarakterdə burada mövcuddurlar. Çağırılmış qonaqlar burada sülhməramlı çərçivədə davranmalıdır. Çox təəssüflər olsun ki, hər gün Arikyanla görüşməkləri və yaxud da Laçın koridorundan Azərbaycanın hələlik nəzarət olmadığından su istifadə edib, erməni personaları qəbul eləməkləri, istədikləri adamları erməni köçkünlər adı altında Qarabağ arasında yerləşdirilməsi, ardınca da bu məsələnin olmasını göstərir ki, Rusiya sülhməramlılarının buradakı missiyasına təkrar baxmaq zərəti yaranır. Hərçənd biz əvvəldən bu fikirdəyik və hesab edirdik ki, o zaman bura daxil olmaları Azərbaycanda nə iqtidarın, nə müxalifətin, nə xalqın, nə ordumuzun günahına deyildi. Şərtlər belə idi ki, ya fərqli bir seçim edib, savaşa getmək lazımdır bunlarına. Ya da ki, onların burada yumuşaq şəkildə müəyyən məsələdə iştirakçı təmin elədikdən sonra müəyyən müddətdən sonra yola salıblar. Amma Azərbaycanın mülki idarə etməsində bu qədər müdaxilə eləmək, orada saylarını 1960 nəfər əvəzinə dəfələr artmaq cəhdləri eləmək, mobil qəsəbələr salmaq cəhdləri, ora aid olmayan erməni əsilli Azərbaycanlar ad altında xeyli adamın gətirilməsi və bunların da bir qisməsini Azərbaycan yer gəlmişdən həbs elədi və bunlar terrorçulardır, amma həbbəsi ad altında indi düşüblər ki, qaytarmaq lazımdır. Rusiyan özü də bu məsələdə cəhdlər elədi, hətta xatırlayırsınızsə, Rustam Muradov gəlmişdi Bakı, boş təyyarəni də qayıtmaq məcəlində qaldı. Bura raket məsələsində məlum, İskəndər raketi məsələsində əlavə eləsək, Rusiyanın səmimiyyətini təbii ki, qətiyyət inanmaq mümkün deyil təbii ki və bu məsələnin də ciddi şəkildə müzakirə ehtiyacı vardır isə bilirəm ki, ona görə bundan ardıcı gəldikcə, bunlara suskun reaksiya verdikcə, mən düşünürəm ki, fərqli şəkildə davranacaqdılar və burada Rüstəm Muradov özünü daha çox general-qubernator kimi aparmağa çalışacaqdır və Qarabağda öz əraziləri kimi artıq davranmaq
qoymaq istəyirlər. Açıq məsələ budur. Biz məsələn belə açıq qoymalıyıq və buna etiraz eləməliyik. Parad məsələsində bizim münasibətimiz çox kəskin olmalıdır və icazə verməli deyil ki, onlar burada parad keçsinlər. Bununla bağlı məncə Rusiya sülhməramlarına, Rusiya dövlətinin ümumiyyətlə rəsmi şəkildə də müraciət olunmalıdır. Eyni zamanda Fərəc bəy Gürcüstanı Avropa Şurası Parlament Assambleyasında təmsil edən nümayəndə heyətinin üzvləri erməni deputatları tərəfindən təqdim olunan erməni dırnaqarası əsirlərinin qaytarılması ilə bağlı qətnamə layihəsinə tam tərkibdə səs veriblər, hansı ki, onlar əslində erməni əsirləri deyil, terrorçu qismində məlum bəyanatdan sonra saxlanılıblar. Gürcüstanın belə bir addım atması və nəzərə alsaq ki, Azərbaycan Gürcüstana bir xeyli iqtisadi cəhətdən güzəştlər edir. Nə baş verir? Açıqı bu biraz gözlənilməz bir hal oldu. Doğrudur, mən xeyli əvvəl, elə sizin də kanalda bu məsələni bana toxunmuşdu. Keşikçi dağ məsələsi ortaya çıxanda münasibət bildirmişdim ki, nə qədər strateji tərəfdaşımız və münasibətlərimiz olmasa baxmayaraq, əgər Azərbaycanın ərazisində iddialar qalxarsa, müstəqilliyində kövrə salmaq xarakterində davranış olarsa, biz dərhal kimliyindən asılı olmayaraq ölkəmizin maraqları əsasında bu məsələdə xəbərdarlıq eləməliyik və münasibətlərdə yenidən baxmalıyıq. Gürcüstana o baxlara belə bir xəbərdar olması mən tələb eləmişdim. Ölkə tərəfindən də təbii ki, məsələ ölkə rəhbər tərəfindən toxunuldu. Bugün Gürcüstana siz dediyiniz kimi olmazın köməklər olur. Həm aşağı faizlərlə kreditlərin verilməsi, aşağı qiymətdə qazın satılması, onların ərazisindən enerji xəttləri keçməyinə görə bizim onlara verdiyimiz çox böyük qazancılar. Orada 600 min Azərbaycanlının elə Rusiya-Gürcüstan müharibəsində birmənə şəkildə Gürcüstan dövlətinin yanında durması özü çox böyük bir amildir. Bizim xalqımız aborigin xalqları köçmə xalq deyildir. Amma o ərəfədə xatırladım ki, ermənilərin məşhur Baqramyan batalyonu Rusiya tərəfdən Gürcüstana qarşı döyüşürdü. Axan Karakidə bir qund qaldırmışlar, üstən qaldırmışlar və s. Və bu gün də ərazi iddiasındadırlar onlar. Və bütün bu müqayisəni ona görə deyirəm ki, belə bir halda güclərin bu davranışı anormaldır. Amma burada bir neçə səbəb ola bilər. Birisi, son vaxtlar açılması gözlənilən Zəngəzur dəhlizindən yeni deməli, kommunikasiya xəttlərinin daşımalarla bağlı olaraq Gürcüstanın o qədər də məmnun qalmaması açığı var. Çünki Azərbaycan-Ermənistan müharibəsi zamanı yolların bağlanmasında bu transfer məsələlərində Gürcüstan xeyli vəsait qazanır. Ola bilər birisi bu olsun və bunu biraz pressing kimi istifadə edib dəhliz məsələsində müəyyən iqtisadi dividendlərlə bağlı alver verməklə çevirsə, bu birinci hal ola bilər. İkinci, bəlkə Avropa Şurası Parlament Assambleyasında hansısa müzakirələrdə Gürcüstan tərəf bizdən gözləntisi olubdur və biz o gözləntini parlamentarilər səviyyəsində, orada nümayəndələrimiz səviyyəsində bəlkə ifadə eləməmişik. Belə bir halda ola bilər. Və üçüncü, mən onu deyim ki, bu məsələdə Azərbaycan parlament nümayəndələrinin, Avropa Şurasında işlək edənlərin də ciddi şəkildə o Gürcüstanın parlamentlərindən işləməsinin biz gözləntilərimiz var idi ki, işləmək lazımdır. Onlar bizim tərəfimizdən çıxış eləməkləri, bizim müdafiə eləməkləri çox vacibdir. İndi bayaq toxunduq. O qədər əsas var ki, Gürcüstan bizim tərəfdən çıxış eləsinlər ki, Ermənistan tərəfindən. Sokarın orada şirkətləri və Azərbaycan şirkətlərinin orada olması. Azərbaycan kökənli orada deputatlarımız var, orada işləməlidirlər təbii ki. Bizim diasporamız kənarda iş görməlidir və yaxud da bayaq dedim 600 minə qədər aborigen yerli Azərbaycan Türkiyə orada yaşayır. Onların da elə bir təşkilatlanması və o deputatlara təsir olmalıdır. Amma son zamanlar həm də Gürcüstan rəhbərliyi tərəfindən Ermənistan rəhbərliyi qəbul olunanda bir məlum ağırdaq şəkillərinin, emblemin xatirə dəftərində çəkilmək məsələsi vardı, bilirsiniz. Onu da istimailəşdirirlər gücü tərəf. Amma bu belə iki hadisənin olması da onu göstərir ki, bu ayrı-ayrı gücü deputatların iradəsi deyil və Gürcüstan tərəfindən ortaya qoyulan tövrdür. Ona görə mən deyirəm ki, ən az iki səviyyədə, Xarici İşlər Naziri səviyyəsində bu məsələlər aydınlaşdırılmalıdır Gürcüstan tərəfi ilə və Avropa Parlament Şurası, Avropa Şurasında Azərbaycan parlamentarları Gürcüstan qrupu ilə bu məsələni aydınlaşdırmalıdırlar. Onlar ya üzr istəməlidirlər, ya redaktorlar eləməlidirlər, ya bunun izahatını verməlidirlər və təbii ki, bu münasibətlərdə, hərəkətlərində fərqli bir mövqeyi nümayiş etdirmədən ya da Azərbaycan tərəfi artıq özünün Gürcüstan siyasətində redaktorlar eləmək məcburiyyətində qalacaqdır.
Mən belə isə bilirəm. Yəni bunun belə başa baxmaq olmaz məsələn. Fərəc bəy, siz Aşbalakı heyətində toxundunuz. Elə sualım da bundan bağlıdır. Azərbaycanı beynəlxalq təşkilatlarda təmsil edən deputatlarımızın fəaliyyəti nə qədər qənaət bəxşdir və nəzərə alsaq ki, 3 milyona yaxın əhalisinin 600 mini azərbaycanlılardan ibarət olan ölkə bu qərarı verib. Bilirsiniz, ölkə prezidentinin bir dəfə bir çıxışı oldu. O parlamentdə çıxış eləyəndə deputatların fəaliyyətinə toxundu və açıq şəkildə bildirildi ki, bəziləri gedib kənarda yalnız istirahat edib gəlirlər, turist kimi gedib gəlirlər və ciddi fəaliyyətləri yoxdur. Biraz fikirlərini demirlər, kəskin fəaliyyət göstərmirlər, o təşkilatlanma işləri aparmırlar, müəyyən qruplara fəaliyyət göstərmirlər. Amma bunu bütün deputatlarımıza aid eləmək olmaz. Məsələn, Azər Kərimli İtaliya qrupunda olan bir deputatımızdır, çox fəal bir iş görə bilən, çox fərqli şəkildə fəaliyyət göstərir. Cavanşir Feyzevanı çəkmək olar ki, çox yaxşı iş görür. Bu siyasi atmamışdır, amma prinsip etibarında bu günlər Avropa Şurasında belə bir vəziyyət baş verirsə, bu, biz müəyyən qədər günahlarımızı özümüzdə axtarmağa bacarmalıyıq ki, onları aradan qaldıraq. Burada həm də təbii ki, deputatların orada zəif gürcü qrupundan işini də məncə mütləq qiymətləndirmək lazımdır. Bizim beynəlxalq təşkilatlarda olan deputatlar seçilmiş adamlar olmalı. Bizim dostluq qruplarında olan adamlar çox seçilmiş adamlar olmalıdır. Mən ona hər bir həmişə deyirəm. Mən bu parlamentdə biraz apavanı bilirəm deyən, bəzən o qədər mümkün potensial imkanları var ki, onlar istifadə olunmur. Bu dostluq qrupları insani münasibətlər yaratmaq, gelib gəlmək, onları dəvət eləmək, onların maraqlarını, bizim maraqlarını uzlaşdırmaq baxımından o qədər işlə görmək mümkündür ki, görülmür. Mən bayaq haşiyə çıxdım, bir çoxları çalışırlar. Bunlar orada bir boşluq yaradır. Məsələn, bu məsələdə çox ciddi şəkildə baxmaq lazımdır. Parlamentin formalaşması, çox ciddi adamlardan, xarici siyasəti bilən, ölkə maraqlarını bilən adamlardan formalaşması. Buna görə çox vacibdir ki, proporsional seçki sistemi olsun. Buna görə çox vacibdir ki, ora elə adamlar düşsün ki, siyasəti bilsin. Yoxsa parlamentdə düşübdür, deyilməyən siyasətdə məhsul deyil. Yəni, belə adamlar gedib orada iş görə bilməzlər ki. Məncə, bu əsas səbəb deyil, təbii ki. Bir çox səbəblər olur. Bəlkə bizə heç məlum olmayan bir səbəbdən də bu baş verə bilər. Bəlkə bir anlaşmazlıq da ola bilər. Tutaq ki, onlar hərbi əsir kimi təqdim eləyə bilərlər ermənilər, inandıra bilərlər cüzeyyətini. Amma biz də məcburuq ki, inandıraq ki, bunlar hərbi əsir deyillər. Bunlar terrorçudurlar və analogiyalar var ki, sizin ərazicə eyni şeylər eləsələr, siz nə edərsiniz məsələn? Hazır ki, cavaq. Təbii. Yəni, biz yəni işləməliyik. Yəni, biz hər şey üzərimizdən ataq və bu gündə tutaq ki, Gürcüstanla dərhal münasibətləri pozaq kimi bir şeydə mən düşünmürəm. Açıqdan bunu da deyim ki, hesab edirəm ki, xəbərdarlıq olunmalıdır. Yəni, nota verilməlidir. Adekvat tədbirlər görülməlidir. İzahat istənilməlidir. Onlar bizə üz istəməlidir. Və siyasətdən də redakt eləməlidir. Amma biz bu gün Gürcüstanla Ermənistanın qucağına verməyimiz, özümüzdən itələməyimizdə doğru bir yanaşma olmaz təbii ki. Bəlkə orada bir qrupu, ya bugünkü hakimiyyətin günahı ucubatından Gürcüstanı itirməyimiz də doğru olmaz məsələn.